Heydər Əliyev, indi də bu gəlib bu balaca küçük başımıza olubdur öz aləmində, nə bilim, insan, adam, siyasətçi. Təhqir eləmirəm, tənqid edə bilərəm. Bu mənim doğal, bu mənim özəl öz haqqımdır. Tənqidə özüm belə açığım. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar. Deməli, bu xanımın adı Aytac Əhmədi. Aytac Əhmədi belə bir söz deyir ki, mənim gözəl millətim, mən bu da peşdə yaşayan, öz ayaqları üzərində durmağa çalışan, sadə bir o qədər də mənalı həyatı olan biriyəm. Hər gördüyünüz xəbərə inanmayın və əsası olmayan xəbərləri yayanları da sorğulayın. Özünün Instagram səhifəsində, Instagram adı da budur. Instagram səhifəsində paylaşıb Aytac xanım ki, Heydər Əliyevlə, balaca küçük Heydər Əliyevlə heç bir nişan, hərri, nə bilim, bağı və s. yoxdur. Bunu isə Azərbaycan hakimiyyəti çox maraqlıdır. İlham Əliyev, niyə oğluna belə şeylər elətdirirsən ki? Yəni, nə ehtiyac var ki? Durub da o yazıq bədbəxt öz yerində. Niyə on arada siyasi figur kimi oynadırsan? Güə əskərliyə getdi, güə hərbidə o belə oldu. İndi güə nişanlandı. Yəni, bir Azərbaycan kişisinin obrazını yaratmaq istəyirsən də o xəstə oğlunda. Allah şəfa versin, mən bir söz demirəm. Amma yeri yoxdur da. Yer yoxdur, ailənə bax, çön arxana bax, nəsil nəcabətinə bax, İlham Əliyev. Özünə bax, özünü tanı. Ondan sonra da gör cəmatın qadının qızının adına söz çıxardır sanki Aytac xanımla evlənibdir. Necə evlənib, adam nişanlanıbdır. Xanım özü öz səhifəsində paylaşır ki, boş-boş şeylərdir, bunlara uymuyun, nağarmayın, bu da peşdə yaşayır. Heç ömrü boyu bəlkə də sənin İlham Heydər Əliyevini görməyibdir. Bəsdirində bu xalqı bu qədər məzələndiniz, bu qədər doladınız.